Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. ABB TV-nin efirində mənim təqdimatında günün əsas xəbər buraxılışını izləyirsiniz. Bugün də sizə bir-birindən fərqli və maraqlı xəbərlər təqdim edəcəm. Odur ki, bunların hansı xəbər olduğunu bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və hər zamanki kimi qısa xəbər başlıqlarına nəzər salın. Pensiyalar, əlillərə verilən sosial müavinətlər artırılacaq. Büdcə müzakirələrini davam etdirən millət vəkilləri 3 yaşa qədər uşaqlara müavinətin verilməsini də istədilər. London məhkəməsi milyardlar xərcləyən Hacıyevanı 1,2 milyon manat qarşılığında zaminə buraxdı. Macrondan sonra hədəf Pedro Sanchez oldu. İspaniya başnazirini öldürmək istədilər. Xəzərin Novxanı hissəsində təhlükəli anlar. İdarəetmədən çıxaraq açıq dənizə doğru irəliyən balıqçı qayığındakıların imdadına xilas edicilər çatdı. Bara daxil oldu və yüzlərlə insana atəş açdı. Amerika Birləşmiş Ştatları növbəti silahlı insidentin şokunu yaşayır. Artıq 10 ildir dünya muğamı Azərbaycan mədəniyyətinin əsas tərkib hissəsi kimi tanıyır. Bu musiqini yaşadanlar da Azərbaycan muğamının intibah dövrünü yaşadığını bildirir. Soyad, ad, ata adı. Bu ardıcılığı dəyişmək fikrinə düşənlərə xəbərimiz var. Soyad, ad və yaxud da ad soyad olsa da yenə insan özüdür. Çörəyi daşdan çıxanların ekologiyaya vurduğu ziyan tozdan görünməz olub. Daşları kəsmək üçün istifadə olunan alətlərin əksəriyyəti isə məhz 60-70-ci illər istehsalıdır. ARB xəbər karxanaların vəziyyətini göstərəcək. 73 yaşında vəfat edən xalq artisti Amalya Pənahova ilə vida mərasiminin vaxtı açıqlandı. Prezident İlham Əliyev aktrisanın ölümü ilə bağlı nekroloq imzaladı. Əziz tamaşaçılar, bugün Bakı metropolitenin yaranmasının 51-ci ilidir və metropolitençilər bugünü peşə bayramı kimi qeyd etdilər. Prezident İlham Əliyev bugün Bakı metropolitenin bir qrup işçisini təltif edib, dövlət başçısının imzaladığı sərəncama əsasən metropolitenin tikintisində və istismarında səmərəli fəaliyyətinə görə 5 nəfər tərəqqi medalı ilə təltif edilib. Məzahir Nəbiyev, əməkdar mühəndis fəxri adına Şaiq Eyyubov isə prezidentin fərdi təqaüdünə layiq görülüb. Bir neçə gündür ki, Ermənistanda saxlanılan 3 azərbaycanlı girovun 3 erməni əsri ilə dəyişdirilməsi məsələsi gündəmdədir. Ermənistanın müdafiə naziri vəzifəsini icra edən, eyni zamanda əsir itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının sədri David Tonoyanın Azərbaycan tərəfinin əsirlərin dəyişdirilməsinə dair təklifi barədə mətbuatdan oxuduğunu və rəsmi təklif almadığına dair açıqlamasından sonra iki ölkə qurumları arasında məsələnin müzakirəsinə dair görüşün anonsu verilib. Yaxın vaxtlarda azərbaycanlı girovların ölkəyə qaytarılacağına dair ümidlər artıb. Ermənistanda saxlanılan azərbaycanlı girov Dilqəm Əskərovun ailəsi sonuncu dəfə ötən ilin sonlarında ondan məktub alıb. Bir ildən artıqdır ki, Dilqəm Əskərovun necə olmasına dair ailə yalnız şifahi məlumatlandırılır. Beynəlxalq İnsan Komitəsinin əməkdaşlarına müraciətim anlamışam və onlar səhvlər olsun ki, bu keçən bir il ərzində eyni sözü bizə deyirlər ki, yəni atan özü məktub yazmaq istəmir, ancaq bizə şifahi məlumat verirlər. Onların bizə verdikləri şifahi məlumata əsasən, yəni atamın səhhəti normaldır, səhhətində heç bir problem yoxdur. Əskərovlar ailəsi Azərbaycanda və Ermənistanda saxlanılan əsir və girovların dəyişdirilməsi barədə məlumatdan sonra illərdir görmədikləri ailə başçısına qovuşacağına böyük ümid bəsləyir. Azərbaycan dəfələrlə əsir və girovları dəyişdirmək təklifi ilə çıxış edib. Beynəlxalq Qızıl Xaç Komitəsi bu təklifin Ermənistan tərəfinə çatdırıldığını və saziş layihəsi üzərində müvafiq iş aparıldığını bildirib. Dağlıq Qarabağ münaqişəsi bölgəsində itkin düşmüş şəxslərin axtarışı, əsir girovların azad edilməsi üzrə beynəlxalq işçi qrupu Azərbaycan tərəfi ilə əlaqə saxlayaraq, noyabrın sonunda Tbilisidə hər iki ölkənin dövlət komissiyalarının görüşünün keçirilməsini planlaşdırdıqlarını və müzakirəyə çıxarılacaq mövzuları razılaşdırmaq istədiklərini deyiblər. Dəyişdirilməklə bağlı iclasının keçirilməsinə Azərbaycan tərəfi öz ilkin razılığını bildirib, lakin əsas şərt olaraq, yenə deyirəm, hamının hamıya prinsipi ilə Azərbaycan tərəfi bu toplantıda iştirak edəcəyini bildirib. Mən inanıram ki, beynəlxalq işçi qrupunun birgə iclası öz müsbət nəticəsini verəcək və bu ilin sonuna kimi azərbaycanlı girovlar Dilqəm Əskərov, Şahbaz Quliyev və Elnur Hüseynzadə nəhayət ki, öz vətənlərinə, ailələrinə, sevdiklərinin yanına sağ-salamat qayıda biləcəklər. Ermənistanda hazırda siyasi
Vəziyyət gərgindir. Bu günlərdə əsir və girovlarla bağlı konkret hansısa qərarın verilməsi çətin görünsə də, Ermənistan tərəfinin heç olmasa bu məsələdə normal düşüncəli addım atacağını gözləyək. İnşallah yaxın müddətdə gözü yolu qalan əsir ailələrinin də üzü gülər. Sabah tariximizin şanlı günlərindən daha birini yaşayacaq dövlət bayrağı gününü. Üç rəngli şanlı bayrağımızın 100 yaşı tamam olur. Bu münasibətlə ölkənin dörd bir yanında silsilə tədbirlər keçirilir. Növbəti bu cür tədbir şanlı tariximizin daha bir səhifəsi olan Lələtəpə yüksəliyində qeyd olunur. Sinə, sinə, süpər olar, iki dəskər möhkəm dayan. Sinə, sinə, süpər olar, iki dəskər möhkəm dayan. Dövlət bayrağı günü qəhrəmanlıq abidəsi Lələtəpədə qeyd olunub. Şəhid qanları ilə sulanan bu müqəddəs torpaqlar indi də əmin əllərdədir. Tüm Azərbaycanlıların bayraq günüdür. Mən bu bayraq günü münasibəti ilə bütün Azərbaycanlıları və bütün hərbiçiləri təbrik edirəm. Bayraqlarımızı işğal olmuş Azərbaycan torpaqlarında sancmağa hər an hazırız. Azərbaycan tarixinin digər şanlı səhifəsi olan Horadiz əməliyyatının iştirakçıları da Lələtəpədə idi. Azərbaycan ordusu bugün regionun ən güclü ordusudur və o qarşısında qoyulan istənilən tapşırığı yerinə yetməyə hazırdır və qadirdir. Biz öz bayramlarımızı müqəddəs doğma torpaqlarımızda qeyd edirik. 1994-cü il yanvar ayının 5-də məşhur Horadiz əməliyyatında komandir kimi olaraq əsas qələbəmizin rolunu oynamışıq. Mənim komandir olduğum hərbi hissə cəbhəni ilk yararaq indi dayandığımız yerə qədər rəlləmiş və sonra isə bir tərəfi üstündə Lələtəpə yüksəkliyinə, o bir tərəfi üstündə isə aşağı Seyid Əhmədliyə çıxmışıq. Düşmənlə üz-üzə sayıq dayanan əskərlərimiz üç rəngli bayrağımızı yaxın zamanlarda daha yüksək ərazilərdə dalğalanacağına əmin edirlər. İnşallah. Müdafiə Naziri Zakir Həsənovun rəhbərliyi ilə xidmətli müşavirə keçirilib. Müdafiə Naziri komanda qərargah hərb oyunlarında əsas diqqətin ən yeni o cümlədən kosmik texnologiyaların tətbiqi ilə qoşunların fasiləsiz idarə edilməsi və qarşılıqlı fəaliyyətin düzgün təşkilinə yönəldilməsini tapşırıb. Cəbhə xəttindəki vəziyyətə toxunan Zakir Həsənov qoşunların döyüş qabiliyyətinin, şəxsi heyətin döyüş hazırlıq qabiliyyətinin daha da yüksəldilməsinə nizam intizama xüsusi diqqət yetirilməsinin vacibliyini vurğulayıb. Xəzərin Novxanı hissəsində təhlükəli anlar. İdarə etmədən çıxaraq açıq dənizə doğru irəliyən balıqçı qayığındakıların imdadına xilas edicilər çatdı. Səudiyyə Ərəbistanlı jurnalist Cəmal Qaşıqçının İstanbuldakı başkonsullukda qətli ilə əlaqədar aparılan istintaq zamanı yeni məlumat əldə edilib. Səudiyyə Ərəbistanının Türkiyədəki konsulun evində hidroflorik, turşu və bəzi xüsusi kimyəvi məhsulların izinə rast gəlinib. Bu barədə Əl-Cəzirə İstanbul Cumhuriyyət Baş Prokurorluğundakı mənbəsinə istinadən xəbər yayıb. Mənbə həmin izlərin evin quyusu və kanalizasiyasında aşkarlandığını deyib. Mənbənin sözlərinə görə Qaşıqçının bədəni tamamilə turşu ilə əridilib. İspaniyanın baş naziri Pedro Sanchez-ə qarşı sui-qəsd cəhdinin qarşısı alınıb. İspaniya polisinin məlumatına görə Kataloniya Muxtar Əyalətinin mərkəzi Barcelona şəhərinin sakini olan 63 yaşlı kişi bu ilin sentyabrında tutulub. Sui-qəsd törətməyi planlaşdıran həmin şəxsin silaha sahib olduğu, malik olduğu açıqlanıb. ABŞ-da bara hücum olub, hadisə Kaliforniya ştatının Tauzant Oks şəhərində qeyd alınıb. Nəticədə 13 nəfər ölüb, xeyli sayda yaralı var. Ölənlərdən biri polis əməkdaşı, 11 nəfər isə dinc sakindir. Hücum edən şəxs zərərsizləşdirilib. Polis hücumun terror aktı olması versiyasını istisna etmir. Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva Londonda məhkəmənin qərarı ilə 500 min funt sterling, yəni başqa sözlə desə 1,2 milyon manat girov müqabilində zaminə buraxılıb. Qərara görə Zamirə Hacıyeva hər gün səhər saat 9-dan günorta saatlarına dək polis bölməsində baş çəkməlidir. Axşam 9-dan səhər 6-ya qədər isə evdən bayra çıxa bilməz. Bundan başqa məhkəmə qərarına əsasən Zamirə Hacıyevanın pasportu polisdə saxlanılacaq. Xatırladaq ki, Zamirə Hacıyeva Beynəlxalq Bank işində mənimsəmə faktına görə təqsirləndirilir. Böyük Britaniyada mühakiməsinin ardından
Zamirə Hacıyevanın Azərbaycana təhvil veriləcəyi gözlənilir. Bakının Novxanı qəsəbəsində taxta qayıqla dənizə çıxan iki balıqçı təhlükədən xilas edilib. Bugün günorta saatlarında Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə sahildən 10 km məsafədə qayıqın hərəkət vericisi sıradan çıxdığından su axınının qayığı açıq dənizə doğru apardığı barədə məlumat daxil olub. Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinə məxsus Bakinskaya 3 gəmisi kömək üçün hadisə yerinə yönəldilib. Balıqçılar xilas edicilərin müşahidi ilə sahilə çatdırılıb. Dövlət Sərhəd Xidməti İrandan gələn şəxsin daxili orqanlarında Azərbaycana narkotik vasitə keçirməsinin qarşısını alıb. Xidmətin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Biləsuvar dövlət sərhəddindən buraxılış məntəqəsində İrandan Azərbaycana gələn İran vətəndaşı 31 yaşlı Cafari Abuzar Yusefin üzərinə baxış keçirilib. Onun ayaqqabısının içərisindən və daxili orqanlarından ümumi çəkisi 440 qram olan narkotik vasitə aşkarlanaraq götürülüb. Saxlanılan şəxs narkotik vasitələrin qaçaqmalçılığı ilə məşğul olmasını etiraf edib. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Soyad, ad, ata adı. Bu ardıcılığı dəyişmək fikrinə düşənlərə xəbərimiz var. Soyad, ad və yaxud da ad soyadı olsa da yenə insan özüdür. Əsli maşaçılar, Azərbaycan muğamının UNESCO-nın qeyri-maddi mədəni irs siyahısına salınmasının 10 ili tamam olur. Artıq 10 ildir ki, rəsmi sənədlərə əsasən bütün dünyada muğamı məhz Azərbaycan mədəniyyətinin əsas tərkib hissəsi kimi tanıyırlar. Təbii ki, birinci vitse-prezident Mehriban xanım Əliyevanın dediyi kimi, muğam bizim mədəniyyətimizin əsas sütunlarından biridir və əminliklə deyə bilərik ki, məhz Heydər Əliyev fondunu, xüsusilə Mehriban xanım Əliyevanın diqqət və qayğısının nəticəsi olaraq bugün Azərbaycan muğamı intihab dövrünü yaşayır. Azərbaycan mənim dilim, doğran sana dilim diləyəm, ana dilim ölən deyil, ay da, da, ay da. Qulaq asırdım mən Su İbrahimov, Nəzəkət xanım, Aygün xanım. Çox böyük zövq alırdım. Mamaya deyirdim ki, yox, mən xanəndə olacam. Profesional Asif Zeynallardan musiqi kollecinə daxil oldum. Daha da təkamülləşdim, belə deyək. Azərbaycan Milli Konservatoriyasında muğam təhsil alan Sədəf, gələcəyin peşəkar muğam ustası olmaq arzusunda da bunun üçün şərait də var, deyir. Televiziya muğam müsabiqəsi, beynəlxalq muğam festivalları, nə qədər gənclərimiz bu festivallarda yəni iştirak ediblər, özlərini göstəriblər. Yəni, deyim ki, televiziya muğam müsabiqəsi profesional səhnə üçün, addımlamaq üçün bir vəsiqədir. Məsələn, mən də o müsabiqənin bir yetirmələrindən biri olmuşam. Artıq 10 ildir ki, UNESCO, başqa sözlə, bütün dünya muğamı Azərbaycan mədəniyyətinin əsas nümunələrindən biri kimi tanıyır və sevir. Muğamı sevdirən oxuyan boğazlardırsa, onu tanıdan beynəlxalq muğam festivalları, ölkədə yaradılan muğam mərkəzləri bu sahəyə göstərilən diqqət və qayğıdır. Heydər Əliyev fondu yaranan gündən muğamımızın sanki ikinci bir inkişaf dövrü başlayıb. Yəni, o keçirilən muğam televiziya müsabiqələri, beynəlxalq müsabiqələr bunun bariz nümunəsidir. Eyni zamanda muğamımızın dünyada təbliğatı məsələsi. Bu da təbii ki, birbaşa Heydər Əliyev fondunun keçirdiyi layihələrin əsasında olmuşdur. Ağcabəddidə, Füzulidə, bu yaxınlarda Ağdamda açılan muğam evinin birbaşa deyərdim ki, Heydər Əliyev fondunun layihələridir. Biz görürük ki, muğam ifaçılarına necə dəyər verilir, gənc nəsilə necə dəyər verilir. Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tez-tez muğam ustaları ilə görüşməsi, onlarla apardığı fikir mübadiləsi bu janrın daha da yüksəklərə qalxması üçün atılan addımlar sırasındadır. Şərqli, qərbli, şimallı, cənublu bütün dünya anladı ki, muğam Azərbaycanındır, Azərbaycanlılarındır. Muğam sənəti unikal sənətdir və Azərbaycanın ən böyük sənətlərindən biridir. Və bütün bu nailiyyətlər bizim birgə fəaliyyətimiz nəticəsində mümkün olub. Biz də oradan da vahid bir komanda kimi çalışırdıq və hər bir yeni ideyanı müzakirə edirdik və fikirləşirdik ki, müsabiqələri necə keçirdik. Bugün biz qeyd etdiyimiz bütün bu addımlar yalnız və yalnız sizin dəstəyinizdə, sizin iştirakinizdə mümkün olub və mən buna görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. Təbii ki, gələcək gənclərin üzərində qurulub.
Bugünün gənc nəsli isə muğamın Azərbaycan xalqı üçün nə məna kəsb etdiyini yaxşı anlayır. Musiqi aləminin tacıdır, sultandır muğam. Can verir canımıza, çün özü bir candır muğam. Üzeyir yurdu qədim, məskənimizdir Qarabağ. O səbəb bəlkə belə nalə çəkib, yandı muğam. Qədrini yaxşı bilək ki, bir əmanətdir bizə, bu gözəl millətimə layiqi ünvandı muğam. Vüsal Qaraca, Həsən Eltürk, Rizvan Əşbərli, Bakı. Əziz tamaşaçılar, indi buraxılışımızı hər kəsi bugün üzən bir məlumatla davam edirik. Belə ki, xalq artisti Amaliya Pənahova 73 yaşında dünyasını dəyişib. Xanım aktrisa gecə saatlarında vəfat edib. Gəncədə anadan olan Amaliya Pənahova 1964-cü ildən bugünədək teatr və kino sahəsində 500-dən artıq obraz yaradıb. Teatr və kino sənətinin inkişafındakı xidmətlərinə görə ona 1974-cü ildə Respublikanın əməkdar artisti, 1985-ci ildə isə Azərbaycan SSR-nin xalq artisti fəxri adı verilib. 1982-ci ildə ilin aktrisası elan edilən Amaliya Pənahova 1992-ci ildə Bakı Bələdiyyə Teatrını yaradıb. Prezident təqaüdçüsü olan aktrisa 2000-2005-ci illərdə Milli Məclisin deputatı olub. Azərbaycan mədəniyyətinin inkişafında böyük xidmətlərinə görə prezidentin fəxri diplomu ilə təltif edilib. Pənahova həmçinin bacarıqlı rejissor kimi də özünü sınayıb. Sənət fəaliyyəti dövründə 12 televiziya və teatr tamaşasına quruluş verib. Bunların çoxu lentə alınıb, hazırda isə televiziyanın qızıl fondunda saxlanılır. Allah rəhmət eləsin. Qeyd edək ki, xalq artisti Amaliya Pənahovanın ölümü ilə bağlı Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və digər dövlət rəsmiləri nekroloq imzalayıblar. Qeyd olunub ki, zəngin yaradıcılıq axtarışları sayəsində milli teatr və kino sənətinə dəyərli töhfələr vermiş Amaliya Pənahovanın xatirəsi onu tanıyanların qəlbində daim yaşayacaq. Əziz tamaşaçılar, son günlər soyad, ad, ata adı bu arıcılığın dəyişdirilməsi məsələsi müzakirə olunur. Güya ki, indiki arıcılıq Sovet dövründən qalmadır. Buna görə də bəziləri bu arıcılığın dəyişdirilməsini istəyir. Bəziləri isə fikirləşir ki, bunun heç bir mənası yoxdur. Yəni, nə fərqi var, birinci soyad gəldi, yoxsa ad və ya ata adı? İnsan ki, bununla dəyişmir. Elə həminki insan qalır. Əməkdaşlarımız mövzunu araşdırıb, gəlin görə birlikdə baxaq həmin sücretə. Məmmədov Gündüz Vaqif oğlu, Abbasov Qoşqar Vəli oğlu, Cümşüdov İmran Cavid oğlu. Bu adət etdiyimiz soyad, ad, ata adının sıralamasıdır. Lakin çoxları düşünür ki, mövcud ardıcıllıq Sovetlər dövründən qalmadı və elə buna görə də bu ənənənin dəyişdirilməsinə ehtiyac var. Özü təqdim edəyiniz Əhməd oğlu. Hüseynzadə İslam isə oğlu. Yəni bu ardıcıllıq sizi qani edir? Əlbəttə, tam ifadə edir də mən zikimliyim. Bilirsiniz, yəni adın ardıcılığını dəyişdirməklə yəni insan özünü dəyişmir. Yəni də soyad, ad və yaxud da ad soyad olsa da yenə insan özüdür. Qəribov İlqar Hümbətov. Yəni çoxlar düşünür ki, ancaq bu Sovetlər dövründən qalmadı, dəyişdirilməlidir. Mən istəmirəm. Bəs hansı hallarda bu sıralama pozulur? Məsələyə münasibət bildirən Terminologiya Komissiyasının sədr müavini Sayalı Sadıqov deyir ki, son zamanlar işgüzar üslubda eləcə də təqdimatlarda ad əvvələ, soyad və ata adı isə sonraya keçərək adət etdiyimiz ənənənin pozulmasına gətirib çıxarır. Bu da bəzi hallarda anlaşılmazlıqlara səbəb olur. Elə buna görə də ziyalılar tərəfindən müzakirə olmalıdır. Müəyyən bir qanun qəbul edildikdən sonra, soyadlar komissiyası tərəfindən o təsdiq edildikdən sonra əvvəlki ənənə sistemi pozulmalı, yeni bir ənənə sisteminə keçilməlidir. Hələlik bu müzakirə olunmayıb, bir ənənə kimi qəbul edilməyib. Biz əvvəlki ənənəyə uyğun olaraq soyad, ad, ata adı kimi yazırıq. Ancaq işgüzarlıq üslubunda bu ənənə pozulduğuna görə bu yenidən bu məsələ baxılmalıdır, müzakirə olunmalıdır və xüsusi qərarlar çıxarılmalıdır. Sıralamanın dəyişdirilməsi üçün hazırda müvafiq qurumlara müraciət edənlər var. Lakin buna baxmayaraq, hələlik adət etdiyimiz ardıcıllığın qanuni şəkildə dəyişdirilməsi gözlənilir. Nurlan Vilayətoğlu, Gündüz Məmmədov, Namiq Abdullayev, Bakı. Bax belə, Azərbaycan Milli Elmlər Akademiyasının Dövlət Gömrük Komitəsi ilə əməkdaşlığı idxal, ixrac əməliyyatlarında əməliyyat axtarış tədbirləri zamanı elmi araşdırmalardan istifadə edilməsində informasiya texnologiyalarının tətbiqində olduqca əhəmiyyətlidir. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə tədbirdə çıxış zamanı belə deyib. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev isə gömrük orqanlarına müvafiq xidmət sferalarının keyfiyyətini yüksəldilməsində elmi əməkdaşlığın vacibliyini qeyd edib. Sonda əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Lakin burada
Bu memorandum bizim iki qurumun, yəni iki böyük dövlət idarələrimizin şərikli gələcəkdə həm fundamental, həm tətbiqi elmlər istiqamətində aparılan proqramlar, mövzular öz-özlüyündə mütləq yeniliyə gətirib çarda biləcək istiqamətdir. Yəni, gömrük çox sahəli, çox şaxəli bir funksiyanı və vəzifəni icra edir. O baxımdan bizim Milli Elmlər Akademiyanın akademiya ilə, akademiya bağlı olan institutlarla fəaliyyətimizin təşkili gələcək kadr potensialımızın bilik və savad artırılmasında yönədiləcəkdir və eyni zamanda ölkənin təhlükəsizliyinə xidmət edəcəkdir. Paytaxtda növbəti cibgirlər saxlanılıb. Məlum olub ki, həmin şəxslər avtobuslarda sərnişinlərin cibinə, çantasına girərək əllərinə dəyərlinə keçiricə aparılmışlar. Lakin sonuncu bu cür hadisədən sonra götürdüklərini xərcləyib qurtarmamış polislər olan başlarının üstünü kəstirib. Deyəsən, dəmir barmaqlar üçün darxıblarmış, çünki bundan öncə də həbsdə olublar. Xətai rayon polis idarəsi əməkdaşlarının həyata keçirdiyi əməliyyat tədbirləri nəticəsində paytaxt ərazisində İctimai nəqliyyatda insanların sıx olduğu yerlərdə cibgirliklə məşğul olan iki nəfər paytaxt sakinləri əvvəllər məhkum olunan Elnur Qurbanov və Elçin Əliyev saxlanılıblar. Araşdırma zamanı müəyyən edilib ki, hər iki şəxs əsasən 81 saylı marşrut xətti ilə hərəkət edən avtobuslarda cibgirliklə məşğul olublar. Marşrutda onun telefonunu, kaşlokunu belə aparırdım. Sıxlıqda istifadə eləyib götürürdüm belə. Xətai rayonunda son vaxtlar harası bir 10 dəfə. Elə avtobuslardan oğurluq eləmişəm. Telefon oğurluq. Oğradığım telefonları aparırdım, dəyər dəyməzinə satırdım. Kimə gəldi, hara belə. Girmişəm avtobusa, cibə girmişəm, oxşum aparıb satıb narkotikə vermişəm. Qeyd edilən faktlarla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Pensiyalar, əlillərə verilən sosial müavinətlər artırılacaq. Büdcə müzakirələrini davam etdirən millət vəkilləri 3 yaşa qədər uşaqlara müavinətin verilməsini də istədilər. Bəli, əziz tamaşaçılar, elə anonsumuzu etdiyimiz indi xəbər təqdim edəcəyik. Çünki gələn ildən pensiyalar əlillərə verilən sosial müavinətlərin artırılması nəzərdə tutulub. Bu barədə Əmək və Sosial Siyasət Komitəsinin 2019-cu ilin dövlət büdcəsinin müzakirəsində məlumat verilib. Millət vəkilləri 3 yaşa qədər uşaqlara müavinətin verilməsini də təklif ediblər. Ətraflı növbətsiz sürətlə. 2019-cu ildən Azərbaycanda əlillərə verilən sosial müavinətlər artırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini İdris İsayev pensiya haqlarının orta məbləği və əlillərə verilən sosial müavinətlər barədə şad xəbər verdi. Növbəti ildə pensiyaların orta məbləği 240 manatın üzərində olacaqdır və 6.3% artım nəzərdə tutulur. Yaşa görə pensiyanın məbləği isə daha çox artacaqdır. 273 manat səviyyəsində orta hesablı olacaqdır. 2019-cu ildə əhalinin gəlirləri 9% artacaqdır. 54.4 milyard manata çatacaqdır. Növbəti ildə orta aylıq əmək haqqı 5.7% artaraq 642 manata çatacaqdır. Pensiya yaşı artırıldığına görə pensiya alanların sayında azalma var. Millət vəkilləri isə imkansız ailələrə verilən 50-60 manat müavinətin yenidən artırılmasını təklif etdilər. Sosial yönümlü büdcə konkret rəqəmlərdə göstərilməlidir. Maaşlar, müavinətlər artmalıdır. Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadir Əcəbli isə gələn ildən 3 yaşa qədər uşaqlara müavinətlərin verilməsini istədi. Ola bilər demoqrafik doğuş azalsın, amma müavinətlərin həzmi artsın. Bax, bunu biz mütləq düşünməliyik. Bununla bağlı ola bilər ki, biz hansısa yeni qanun hazırlayaq ki, uşaq pullarının mı həzmində, bir dəfəli müavinətin mi həzmində bu vəsait artsın. İclasda fiziki məhdudiyyətli insanların bəzən əlillik dərəcəsi alarkən problemlərlə üzləşdikləri də müzakirə olundu. Komissiyada oturan bir işçi canlı olaraq xəstəni görmədən, müayinə etmədən, sadəcə elektron vasitəsilə öz qərarını verir. Mənə elə gəlir ki, bu çox vaxt qeyri-ədalətli qərar olur. Başa düşürük ki, Nazirlik ölkə üzrə əlilliyin sayının süni şəkildə çox olmasının və su istifadə hallarının qarşısını almaq məqsədi ilə bu prosesləri daha da sərtləşdirir. Başa düşürük, bu təqdirə layiqdir.
Gələn ildən vergi tətbiq olunmasında islahatların aparılması da gözlənilir. Simnarə Həmidqızı, Manaf Əzizli, Bakı. Dərmanlarla bağlı cərimələr artırılır. Bu barədə məsələ Səhiyyə Komitəsinin iclasında müzakirə edilib. Dərman vasitələrinin saxlanması və topdan satış tələblərinin pozulmasına görə İnzibati Xədalar Məcəlləsində dəyişikliklər nəzərdə tutulub. Vəzifəli şəxslər 1500 manatdan 2500 manata dək, hüquqi şəxslər 5000 manatdan 7000 manata dək məbləğdə cərimə ediləcək. Qayda pozuntusu 1 il ərzində yenidən təkrarlanarsa, o zaman vəzifəli şəxsin 2500 manatdan 4500 manata məbləğinə dək, hüquqi şəxslərin isə 6000 manatdan 8000 manata dək cərimə edilməsi nəzərdə tutulur. Mən hesab edirəm, bu tamamilə ədalətlidir, düzgündür. Çünki bu insan həyatından bağlı olan dərman preparatlarıdır. Burada olan bu ələdilik, pozuntuluq, saxlanması, istehsalında yol verilən təkrarlar insan həyatından bağlıdır. Ona görə düzdür. Belə baxanda bu cərmələrin miqdarı çox yüksəkdir. Ancaq mənə belə gəlir ki, bu ədalətlidir, lazımlıdır. Heç kimə sirr deyil ki, Bakı küləklər şəhəridir və biraz güclü külək olan kimi şəhəri toz duman bürüyür. Düzdür, burada şəhərimizin bir balaca tozlu olması da öz sözünü deyir, ancaq bəzən toz duman Bakı ətrafında olan mişar daşı karxanalarından qalxır. Heç kiməsi deyil ki, bəs Bakı ətrafında hara getsən daşı karxanası ilə qarşılaşırsan. Bir tərəfdən karxanaların fəaliyyəti işsizliyin aradan qaldırılması üçün yaxşıdır. Digər tərəfdən isə bu karxanalar da gərək qanun çərçivəsində fəaliyyət göstərsin. Belə olmadıqca isə havanı çirkləndirməklə davam edirlər və biz isə, bizim uşaqlarımız isə bəzi işbazların ciblərini doldurur deyə çirklənmiş hava ilə nəfəs alıb zəhərlənir. Təsəvvür edin ki, daş karxanalarında aparılan araşdırmalar nəticəsində bu cür obyektlərin qanunsuz fəaliyyəti bəzilərinin isə aidiyyəti məqsədlərlə istifadə olunmadığı məlum olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi isə karxanaları ekoloji prinsiplər əsasında fəaliyyət göstərməyə çağırıb. İstifadə olunan texnikaların köhnə olması isə toz qatının havanı çirkləndirməsinə səbəb olur. Ətraflı növbəti süjetimizdə. Hər gün bu karxanalardan onlarla yük avtomobili daş aparır. Nə ekoloji tarazlıq nəzərə alınır, nə də fəaliyyətin qanuniliyi. Daş istehsalı üçün köhnə və ya küstar üsulla hazırlanan dəzgahlardan istifadə olunur. Bu cür dəzgahlar isə təbii ki, ətrafı toz dumana bürüyür. Hazırda biz Qaradağ rayonu ərazisindəki karxanalardan birindəyik. Bu ərazidə onlarla belə karxana fəaliyyət göstərir. Karxanalarda istifadə olan daşları kəsmək üçün istifadə olunan alətlərin əksəriyyəti isə məhz 60-70-ci illər istehsalıdır. Karxanalarda dəzgah və ya daş kombaynlarının yüksək gərginlikli elektrik enerjisi ilə çalışdığını gördük. Hazırda karxanalarda daş kəsmək üçün 60-70-ci illər istehsal olan məhz bu texnikalardan istifadə olunur. Sahibkarlar deyirlər ki, hazırda ölkə ərazisində bu texnikanı əvəzləyəcək hər hansı alət və yaxud da ki, kombayn yoxdur. Tikinti sektorunu əsas inşaat materialı ilə təmin edən bu cür karxanaların yeni texnologiyalarla təchiz olunması hər şeydən əvvəl paytaxtın ekoloji durumunu düzəltmək istiqamətində vacib hesab edilir. Məsələ, Əmlak Məsələləri Dövlət Komitəsi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin də gündəmindədir. Qurumlar bugün daş karxanalarında müasir idarə etmə və ekoloji tələblərin tətbiqi mövzusunda dəyirmi masa keçirib. Tədbirə bu istiqamətdə fəaliyyət göstərən karxana sahibləri də dəvət olunub. Nurlan Vilayətoğlu, Rahim Mustafayev, Bakı. Dövlət başçısının tapşırıq və sərəncamlarına uyğun olaraq vətəndaşların sosial rifah halına müsbət təsir edən kənd təsərrüfatı və turizmin inkişafına gətirib çıxaran yol infrastruktur layihələrinin icrası davam etdirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən bu dəfə Qusar rayonu Qusar Əniğləzə avtomobil yolunun yenidən qurulması işləri aparılarak yekunlaşdırılır. Qusar Əniğləzə avtomobil yolunun uzunluğu 28 kilometrdir. Avtomobil yolu 3-cü texniki dərəcə uyğun yenidən qurularak yekunlaşdırılır. Layihə çərçivəsində yol boyu yararsız vəziyyətə düşmüş su ötürücü borular
cinsi ilə əvəz olunub. Yolda torpaq sürüşmələrinin qarşısının alınması üçün mühafizə tədbirləri həyata keçirilib. Yola əsası hazır olan kimisə asfaltlanma işlərinə start verilib. Yola 2 laydan ibarət və 12 sm hündürlüyündə yeni asfalt beton örtüyü döşənir. Vətəndaşların avtomobil yolunun kənarı ilə rahat və təhlükəsiz hərəkəti üçün zəruri olan ərazilərdə piyada səkilərinin tikintisi işləri də görülür. Hazırlanmış layihəyə uyğun olaraq yol boyu 5 avtobus dayanacağı inşa ediləcək, 211 işıq dirəyi quraşdırılacaq, hərəkətin normal təşkili üçün siqnal dirəyi, nişanı və kilometr göstəricisi quraşdırılacaq. Yol cizgi və yol göstərici xətlər çəkiləcək. Ümumilikdə 7 kəndi birləşdirən və turistlərin Şaxda qış-yay turizm kompleksinə gediş-gəlişi daha da rahatlaşdıracaq bu avtomobil yolunda yenidən qurma işlərinin yaxın müddət ərzində yekunlaşdırılması nəzərdə tutulub. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Azərmarka MMC və Azərbaycan Filatelistlər İttifaqının təşkilatçılığı ilə Xalça Muzeyində 2 günlük Bakı Filexpo 5 milli filateliya sərgisinin açılışı olub. Bakıda Fil Expo 5-ci Milli Filateliya sərgisi keçirilir. Sərgidə Azərbaycan dövlətçiliyinin önəmli səhifələrinə həsr olunmuş Azərbaycan xanlıqlarının pul dövriyyəsi tarixi adlı sikkə kolleksiyası da ilk dəfə nümayiş olunur. 300-ə qədər sikkədən ibarət kolleksiyada Gəncə, Şəki, Şirvan, İrəvan, Quba, Təbriz, Dərbənd və Qarabağ xanlıqları təmsil olunur. Sərgidə bir-birindən fərqli nadir kolleksiyalar nümayiş etdirilib. Cümhuriyyət dövrünün poçt tarixi, SSR dönəmində Azərbaycana həsr olunmuş markalı zərflərin buraxılışı 1992-2018-ci illərdə Azərbaycanda buraxılmış poçt markaları və digər kolleksiyalar böyük maraq doğurub. Belə bir sərgilərin keçirilməsi, ümumiyyətlə, filateliya sərgilərinin təşkili və bizlərdə bu cəmiyyətin, ittifaqın fəaliyyətinin genişlənməsi ölkəmiz üçün çox vacibdir və mühüm əhəmiyyət daşıyır. Bu istiqamətdə iki kolleksiya nümayiş olunur. Biri çox önəmli olan, Azərbaycanın ən önəmli tarixlərindən biri olan Gəncə şəhərinin tarixinə həsr olunub, 3 stenddən ibarət kolleksiyadır. İlk dəfə olaraq nümayiş olunur və inqilabdan qabaqki devirdə Çar Rusiyasında Gəncə şəhərinə həsr olunan gözəl poçt kartları ilə göstərilir. 5-ci Milli Filateliya sərgisində nümayiş etdirilən kolleksiyalara görə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərmarka MMC 7 nəfəri qızıl, 5 nəfəri gümüş, 5 nəfəri bürünc medalla, 3 nəfəri isə diplomla təltif edib. Sərgi 9 noyabrda da davam edəcək. Bugün paytaxtda müşahidə olunan yağışla bağlı bir çox qurumlar kimi yol polisi də gücləndirilmiş iş rejimdə çalışıb. Elə bugün sosial şəbəkələrdə polislərin şəhər sakinlərinə yardımını əks etdirən görüntülər yayılıb. Hərəkətin tənzimləyən polislər piyadaların islanmaması üçün avtomobilləri saxlayaraq onların təhlükəsiz keçidini təmin etməsi əksər istifadəçilərin rəğbətinə səbəb olub. Və salam, hörmətli tamaşaçılar, ABT TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz. Biz isə sizinlə sabaha qədər sağollaşırıq. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanda yenidən görüşmək ümidi ilə sağ olun. Sağ vaxtınız.